Napolyon Bonaparte 1821-ci ilin bu günü, mayın 5-də müqəddəs Yelena adasında vəfat edib. Ölümündən düz 20 il sonra 1840-cı ildə onun cəsədini ekskumasiya edərək Fransaya gətiriblər və indi gördüyünüz əlillər adlandırılan bu meydanda dəfn edilib. Həyat yoldaşı Josefina da onun yanındadır. Əlillər evi də 14-cü Ludovikin əl işlərindən biridir. İnşa edilərkən yetimlər evi və xüsusilə qocalar və xəstə əskərlər üçün xəstəxana kimi nəzərdə tutulub. Bu gün də Parisin simvollarından sayılır. Fransanın tarixi boyu apardığı müharibələrdə yaralanan, xəstə düşən əskərlər burada müalicə olunub. Sonradan bina öz funksiyasını dəyişib. Parisin məşhur adamlarının təltif olunma mərasimləri xüsusilə burada keçirilib. Napolyon Bonapartın sümüklərinin 1840-cı ildə müqəddəs Yelena adasından gətirilib, burada dəfn edilməsi abidəyə turist axınını bir az da artırıb. Amma əminliklə demək olar ki, Napolyon Bonapart öz xarizması ilə ondan bir addım öndədir. Bəs necə? 24 yaşında general, 34 yaşında imperator olan adam sizcə necə bir qəbirdə uyumalıdır ki? İçəridə çəkilişə icazə vermədikləri üçün çöl kadrları ilə kifayətlənməli oluruq. Amma sizi əmin edirəm ki, memorialın içərisi də çölü qədər gözəldir. Napolyon Bonapartın sifarişi ilə tikilən zəfər tağı qədər gözəl və ecazkar. Napolyon Austerlis döyüşündə qələbə çalan əskərlərinə söz vermişdi ki, onlar zəfər tağının altından keçərək evlərinə gedəcəklər. Amma vədinə əməl eləyə bilmədi. 1840-cı ildə Napolyonun müqəddəs Yelena adasından gətirilən cənazəsi zəfər tağının altından keçirildi.